Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 6 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Qaz su işıq daimidir. İstilik sistemi kombidir. Birinci mərtəbədə qonaq otağı, bir yataq otağı, mətbəx, hamam və sanitar qovşaq. İkinci mərtəbədə 3 yataq otağı, hamam və sanitar qovşaq yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallar üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin sol tərəfində müxtəlif ağaclar əkilib. Həyətə 3-4 maşın rahatlıqla daxil olur. Həyət üçün əlavə olaraq sanitar qovşağı da var. Ətraf tam yaşayışdır. Evin hər iki tərəfində də keçid mümkündür. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Giriş hissəli üst pol var. Pol laminatdır. Sağda qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Qonaq otağının ölçüsü 4x7-yə. Dəhlizdən solda mətbəx yerləşir. Solda mətbəx yerləşir. Ölçüsü 4x5-20-yə. Satışda mətbəx mebeli qalacaq. Dəhlizin sonunda sağda bir otaq. Dəhlizin sonunda solda hamam və sanitar qovşaq. Qalxaq ikinci mərtəbəyə.
İlk öncə sağda balkona çıxış üçün qapı. Bura ikinci mərtəbənin dəhlizi. Sağda bir otaq. Pəncərə səhətə baxır. Ölçüsü 4'ün 7'ye. Dəhlizdən solda diğer otaq. Dəhlizin sonunda sağda isə sonuncu yataq otaq. Dəhlizin sonunda solda hamam və sanitar qovşağı ikisi birləşdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 6 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Ətraf tam yaşayışdır. Kommunal xətləri var daimidir. İstilik sistemi kombidir. Birinci mərtəbədə dəhliz, qonaq otağı, mətbəx, bir yataq otağı, hamam və sanitar qovşaq. İkinci mərtəbədə 3 yataq otağı, balkon, hamam və sanitar qovşaq yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.